Salam. Mən biologiya müəllimi Ülviyə Mahmudova. Mövzumuz toxumun quruluşudur. Birləpəli və ikiləpəli bitkilərin əsas əlamətləri. Birləpəli və ikiləpəli bitkilər bir sıra əlamətlərinə görə bir-birindən fərqlənir. Birinci, çiçəyin quruluşuna görə. Birləpəllərin çiçəyi 3 üzvlü, ikiləpəllərin çiçəkləri 4-5 üzvlü olur. Yəni, birləpəllərin çiçəyində kasa yarpağı, əksəriyyətində isə ləçək olmur. Toxumlarının quruluşuna. Birləpəllərdə birləpə yarpağı, ikiləpəllərdə ikiləpə yarpağı olur. Gövdələrinin daxili quruluşuna görə. Birləpəllərin gövdələrində özək və kambi qatı olmur. İkiləpəllərin gövdələrində özək və kambi qatı olur. Birləpəllərdə ksilema və floema boruları gövdənin daxilində pərakəndə düzülür. İkiləpəllərdə ksilema və floema boruları kambi qatı ətrafında oval formada nizamlı olaraq düzülmüş olur. Birləpəllər gövdələri buğumlu olduğu üçün buğumların dip hissəsində yerləşən hüceyrələrin interkalyar bölünməsi nəticəsində uzununa böyüyür. İkiləpəllər isə gövdənin uç hissəsindəki törədici toxumaların varlığı sayəsində uç hissədən uzununa böyüyürlər. Köklərinin quruluşuna görə birləpəllərin kökləri saçaqlı, ikiləpəllərin kökləri mil kök sisteminə malikdir. Yarpaqlarında damarlanma, birləpəllərdə yarpaqlarda paralel və ya qövsvari damarlanma olur, ikiləpəllərdə isə torvari damarlanma olur. Əvvəlki dərslərimizdə qeyd etmişdik ki, bitkinin, çiçəyinin dişiciyindən, yəni yumurtalıqdan meyvə, yumurtacıqdan isə toxum əmələ gəlir. Toxumun daxili quruluşu 3 hissədən ibarətdir. Qabıq, rüşeyim və endosperm. Rüşeyim özü, kökcük, gövdəcik, tumurcuq və ləpələrdən təşkil olunmuşdur. Lobya toxumunun xarici quruluşu. Xarici görünüşünə görə lobya toxumu böyrəkvari paxla formasında olur və göbəkcik adlanan hissədən qına birləşir. Toxumun üzərini toxum qabığı örtür. Toxumun içərisini açsa, görərik ki, toxumun içərisində 2 dənə ləpə yarpağı var toxum qabığının içərisində və 2 ləpə yarpağının arasında rüşeyim olur. Rüşeyim özü, rüşeyim kökcüyü, rüşeyim gövdəciyi və rüşeyim tumurcuğu ilə rüşeyim yarpaqcığından təşkil olunmuşdur. Rüşeyim kökcüyündən əsas kök, gövdəcikdən gövdə, yarpaqcıqdan isə gövdənin üst hissəsindəki yarpaqlar əmələ gəlir. Lobyanın ləpə yarpaqlarının içərisində ehtiyat qida maddəsi, yəni endosperm olur. Sizcə, lobya toxumunun ləpə yarpaqları nə üçün belə şişkindir? Ləpə yarpaqları hansı funksiyanı yerinə yetirir? Şəkildə gördüyünüz bitkilərin toxumları lobya toxumundan nə ilə fərqlənir? Suallarınıza cavab vermiş olsaq, deyə bilərik ki, lobyanın ləpə yarpaqları ona görə şişkin olur ki, ləpə yarpaqlarının tərkibində endosperm, yəni ehtiyat qida maddələri olur. Ləpə yarpaqları özündə ehtiyat qida maddələrini saxlayır. Şəkildə gördüyümüz bitkilərdən biri quş əbbəyi, o birisi isə üç rəng bənövşədir. Quş əbbəyində kökcük, gövdəcik, tumurcuq və 2 dənə yuxarı doğru sarı rəngdə qalxan ləpə yarpaqları olur. Üç rəng bənövşədə isə kökcük yuxarıda, gövdəcik ortada, ləpə yarpaqları aşağıda və ortada tumurcuq olur. Üç rəng bənövşədə endosperm rüşeyimi əhatə edir, yəni ləpə yarpaqlarının tərkibində olmur. Birləpəli bitkilərin toxumu, buğda bitkisinin ən kəsiyinə baxsa, buğda bitkisinin toxumu da qabıqdan, endospermdən və rüşeyimdən ibarətdir. Rüşeyim kökcük, gövdəcik, yarpaqcıq və tumurcuqdan təşkil olunmuşdur.
Endosperm ilə rüşeyim arasında bir ədəd ləpə yarpağı olur ki, həmin ləpə yarpağı endospermdəki qida maddələrini soraraq rüşeyimə ötürür. Və həmin bir ləpə qalxanvari formada olur. Ləpənin altındakı rüşeyimdə tumurcuq, gövdəcik və kürkçüyü görə bilirik. Toxumu daha böyüdülmüş şəkildə baxsaq, görərik ki, buğda toxumunun üzərində bir qabıq, onun da altında bir başqa qabıq var. Buğda toxumunun üzərindəki qabıq meyvə qabığı, altındakı tünd qabıq isə toxum qabığı adlanır. Bu meyvələrə dən meyvələr deyilir. Ona görə də deyirik ki, dən meyvələrdə meyvə qabığı ilə toxum qabığını bir-birindən ayırmaq olmur. Çünki onlar bir-birinə möhkəm birləşmiş olur. Ləpə yarpağı qalxanvari formadadır. Ləpə yarpağının alt hissəsində rüşeyim, yuxarı hissəsində isə bu çəhrayı rənglə boyanmış endosperm yerləşir. Rüşeyim özü kökçük, gövdəcik, tumurcuq və yarpaqcıqdan təşkil olunmuşdur. İkiləpəli bitkilərin toxumlarında iki ləpə, bir ləpəlilərin toxumlarında isə bir ləpə yarpağı olur. Şəkilləri müqayisə etsək, görərik ki, quş əhbəyi, soğan və inci çiçəyinin toxumları bir-birindən müəyyən qədər fərqlənir. Quş əhbəyində ehtiyat qida maddələri ləpələrdə yerləşdiyi halda, soğan və inci çiçəyində ehtiyat qida maddələri endospermdə yerləşir və endosperm rüşeyimi hər tərəfdən əhatə edir. İki ləpəli bitkilərdə ehtiyat qida maddələri rüşeyimdə toplana bilər. Bir ləpəli bitki toxumlarının hamısında endosperm var. Ehtiyat qida maddələri yalnız endospermdə toplanır. Müqayisə etsək bir ləpəlilərlə iki ləpəliləri. Bir ləpəlilərdə toxumda endosperm var. Ehtiyat qida maddələri endospermdə toplanır. İki ləpəlilərdə rüşeyimdə iki ləpə yarpağı var. Endosperm ola bilər, olmaya da bilər. Ehtiyat qida maddələr endospermdə, yalnız ləpələrdə və rüşeyimin bütün hissələrində toplana bilər. Bir ləpəlilərdə isə rüşeyimdə yalnız bir ləpə yarpağı olur. Nəticə toxum, qabıq, endosperm və rüşeyimdən ibarətdir. Rüşeyim toxumun yeni bitkiyə başlanğıc verən hissəsidir. Rüşeyim kökçük, gövdəcik, tumurcuq və ləpələrdən ibarətdir. Ləpələrin bir və ya iki olmasından asılı olaraq çiçəkli bitkilər bir ləpəli və ya iki ləpəli olurlar. İki ləpəli bitkilərdə endosperm ola da bilər, olmaya da. Ehtiyat qida maddələri endospermdən, rüşeyimin bütün hissələrində və ya yalnız ləpələrdə toplana bilər. Bir ləpəlilərdə toxumda endosperm olur və ehtiyat qida maddələri endospermdə toplanmış olur. Toxumların cücərməsi üçün vacib amillər. Birinci istilik, İkinci su, üçüncü havanın olması lazımdır ki, hər hansı bir toxum cücərə bilsin. Toxum cücərən zaman cücərmə şəraiti, toxumların cücərməsi üçün rütubət, hava və istilik lazım olduğunu dedik. Çoxlu miqdarda hava tələb olunur. Ona görə bu toxumlar suyun içərisində cücərmir. Çəltik və pişik quyruğu kimi bitkilərin cücərməsi üçün tələb olunan oksigeni suda həll olmuş şəkildə olan havadan da ala bilir. Bu səbəbdən onların toxumları suyun içində də cücərir. Toxumlar müəyyən temperatur şəraitində cücərir. Məsələn, çovdar, noxud, buğda bitkilərinin toxumları 3 dərəcə Selsiyə qədər cücərir. Cücərməzdən əvvəl toxumlar suda şişir. Noxud toxumları öz çəkisi qədər, qarğıdalı toxumları öz çəkisinin yarısı qədər, darı toxumları öz çəkisinin dörddə biri qədər suludur. Bəzən uzun müddət
saxladıqda və ya çox qurutduqda rüşeyim zədələnir və belə toxumlar şişsə də cücərmir. Rüşeyimin zədələnməsi zərərvericilərin və çift göbələklərin təsirindən də baş verə bilir. Deməli, toxumun cücərməsi üçün ilk növbədə onun rüşeyimi zədələnməməlidir. Toxumların cücərməsinə lazım olan su. 3 yarpaq yonca 145 öz çəkisindən 1,5 dəfə, noxud öz çəkisi qədər, çovdar çəkisinin 1/3 ikisi qədər, buğda 1/3 ikisi qədər, qarğıdalı çəkisinin yarısı qədər, darı isə 1/4 biri qədər su tələb edir. Müxtəlif bitki toxumlarının cücərmə temperaturundan asılılığı. Çovdar və buğda 1-2 dərəcədə, noxud kətan 2-4 dərəcədə, günəbaxan yer kökü 4-6, qarğıdalı lobya 8-9, pomidor 10 dərəcədə, boranı xiyar 12-13 dərəcədə, kartof, pambıq, qarpız isə 15 dərəcə Selsidə cücərə bilirlər. Toxumların cücərməsi zamanı əksər bitkilərdə, iki ləpəllərdə ləpə yarpaqları torpağın altında qalır. Məsələn, noxudda. Bir ləpəllərdə isə ümumiyyətlə ləpə yarpağı toxum içərisindən çıxmır. Öncə toxumlar cücərən zaman mil kök, əsas kök inkişaf edir. Sonra bir ləpəllərdə ətrafdan yan və əlavə köklər çıxaraq saçaqlı köçə çevrilirlər. Məsələn, lobyanın cücərməsinə baxsa, lobyanın rüşeyim kökcüyündən ilk dəfə mil kök çıxır, sonra yan köklər çıxır. Lakin digər bitkilərdən fərqli olaraq, lobya cücərən zaman onun ləpə yarpaqları da torpağın üst səthinə çıxır. Buğda da ilk öncə əsas kök yaranır, sonra onun ətrafında əlavə köklər yaranır və buna görə də buğdanın kök sistemi saçaqlı kök sistemi olur. Toxumun əkilmə dərinliyi. Toxumlar tərkibindəki ehtiyat qida maddələrinin miqdarından və torpağın xüsusiyyətindən asılı olaraq müəyyən dərinlikdə əkilməlidir. Adətən iri toxumları dərinə, kiçik toxumları isə torpağın səthinə yaxın əkirlər. Bəzən çox dərinə əkilmiş toxumlar yaxşı tənəffüs edə bilmədiyindən cücərtilər məhv ola bilər. Amma toxumları torpağın səthinə çox yaxın da əkmək olmaz. Çünki ondan çıxan cücərtilər günəşin yandırıcı şüalarının təsirindən quruyar. Cücərtilərin qidalanması və böyüməsi. İnkişafının ilk dövrlərində rüşeyim endosperm hüceyrələrində və ya özündə toplamış ehtiyat qida maddələri ilə qidalanaraq böyüyür və cücərtiyə çevrilir. Rüşeyimin inkişafı onun hüceyrələrinin bölünməsi və böyüməsi hesabına gedir. Lobya toxumu cücərdikdə əvvəlcə toxum qabığı dağılır, sonra rüşeyim kökcüyü inkişaf edərək özünü torpağa bərkidir. Buğdanın dərinlikdən asılı olaraq inkişaf şəklinə baxsaq, görərik ki, buğda nə qədər dərinə əkilsə, o qədər inkişafı geri qalacaq. Çünki toxumun tərkibindəki endosperm onun gövdəsini torpağın üstünə çıxarana qədər ehtiyat qida maddələri qurtarmış olacaq. Toxumların ölçüsündən asılı olaraq əkilmə dərinliklərdə müxtəlif olur. Məsələn, soğan 1 sm, turp 1 sm, xiyar 2-3 sm, yemiş 2-3 sm, lobya 4-5 sm torpağın dərinliyinə əkilməlidir. Toxumlar cücərən zaman onlardan ilk öncə mil kök sistemi inkişaf edir. Qarğıdalı ilə lobyanın cücərtilərini müqayisə etsək, görərik ki, lobyanın ləpə yarpaqları da torpağın üzərinə çıxaraq bitki tam inkişaf etdikdən sonra ləpə yarpağındakı qida maddələri qurtarır və ləpə yarpaqları qırılaraq məhv olur. Toxumlar müxtəlif üsullarla yayılmağa uyğunlaşmışlar. Məsələn, bəzi bitkilər öz toxumlarını özləri ətrafa yayırlar.
Bunlara dəmir ağacı, it xiyarını, akasiyanı və bütün paxlalları misal göstərə bilərik. Məsələn, it xiyarının meyvəsi yetişdikdən sonra o partlayaraq toxumlarını ətrafa yayır. Paxlallarda isə toxumun meyvənin qın şəkil üst örtüyü quruyur, açılır və toxumlar ətrafa səpələnir. Bəzi bitkilərdə toxumlar külək vasitəsilə ətrafa yayılır. Məsələn, südotu, şamlar, zəncirotu və sürüm bitkisinin toxumları külək vasitəsilə ətrafa yayılır. Bəzi bitkilər öz toxumlarını su vasitəsilə uzaq məsafələrə yayır. Məsələn, kokos palması öz toxumunu suya salır. Suda hətta dəniz və okeanlar vasitəsilə bir adadan digər adaya keçərək öz nəslini yayır. Bəzi bitkilər isə öz toxumlarını başqa heyvanların üzərinə yapışdıraraq uzaq məsafələrə yayırlar. Məsələn, pişik dili, pıtraq, qanqal və s. bu bitkilərə aid edilir. Diqqətinizə görə təşəkkür edirik.